Salam Pərvanə. Salam. Niyə bir keyfsən? Bir keyf olmalıram da Amir. Uşağa məktəbli geyimi almalıyam, amma keyfiyyətisini tapa bilmirəm. Geçen il aldıqlarım hamısı uşağa bədənin qaşındırır, allergiya verir, yuduqca rəngi saralır, solur. Bilmirəm neyim. Hə Pərvanə, sən heç nə rahat olma. Uluxanlı məktəbli geyimləri uşaqda nə allergiya yaradır, nə də bozarır. Hətta vaxtın yoxdursa bazara getməyə, elə indi sifariş ver, birbaşa ünvanına gətirəcəklər. Çox keyfiyyətlidir, bunu mən sənə deyirəm. Uluxanlı Dişi Şəhərinə məxsus məktəbli geyimləri nəinki paytaxt Bakıda? Gəncə, Sumqayıt, Mingəçevir, Yevlax, Bərdə, Lənkəran, Quba, Qusar, Xaçmaz. Bir sözlə, Respublikamızın hər bölgəsində bazar və ticarət mərkəzlərindən əldə edə bilərsiniz. Onu da qeyd edim ki, forma seçimi azaddır. Kimsə sizə hansısa tikiş evinə məxsus məktəbli geyimini məcburi aldıra bilməz. Keyfiyyətimiz adımızdır. Uluxanlı. Dostlar, dərs geyinək. Uluxanlıdan geyinək.